Bakı sakini küçədə döyülərək qarət edilib. Arxacı məlumatına görə hadisə paytaxtın Yasamal rayonu ərazisində baş verib. Bakı şəhər sakini Maksimov ötən gün gecə saatlarında rayonun Bəşir Səfəroğlu küçəsində olarkən qəflətdən naməlum şəxslərin hücumuna məruz qalıb. Həmin şəxslər ona baş və bədən nahiyəsindən xəsarətlər yetirərək, üzərində olan bahalı qol saatını, qolbaq və bank kartını götürərək hadisə yerindən qaçıb. Yasamal rayon polis idarəsinin 26-cı polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən 1995-ci il təvəllüdlü Çingiz Rəsulov və 2000-ci il təvəllüdlü Sadiq Hüseynov saxlanılıb. Faktla bağlı cinayət işi başlanılıb.